Biz hal-hazırda Qaçağan kəndindəyik, Marna olun. Burada su ilə bağlı problem var. Yəni bu problemin yaranmasında səbəb nədir? Kim bu problemi bu kənd əhalisindən yaradıb? Yəni son 10 gündə suvarımı ilə bağlı əkin sahələrinin və həyat yanı sahələrin suvarılması ilə bağlı ciddi problem yaranıbdır. Problemin əsas kökü Gürcüstan-Ermənistan sərhədində yerləşən Tepədə çayı üzərindəki demək su anbarından suyun verilməsinin dayandırılması. Yəni Ermənistanın meliorasiya qurumları, Dövlət Meliorasiya Komitəsi çox olur. Əvvəldən də belə olubdur. Yay ayları ərzində bu ərazilərdə, yəni Qasımlı və Qaçağan inzibati ərazi bölgələrində türk dilli əhalinin, müsəlman əhalisinin yaşadığını əsas gətirərək aydın məsələdir, bir milli nifrət prinsiplərlə çıxış edərək suyu bağlayırlar. Kəndə gələn 4 əsas paylayıcı kanalda bu saat su yoxdur. Əhalinin demək meyvə tərəvəzi, bağları, əkin sahələri faktik olaraq məhv olmaqdadır. Kənddə üzr istəyirəm, nə qədər əhali yaşayır? Kənddə 6200-dən çox əhali yaşayır. Demək 2000 ailə. Bu əhali Azərbaycanlı əhali tam burada əhalinin 99% Azərbaycanlılardır. Yəni türk dilli əhalidir. Ola bilər 1-2 nəfər gürcü olsun, 1 nəfər Ukraynalı, belə başqa millətlər var. Onlar da yəni kənddə. Bəs kənddə belə Ermənistanla sərhəddədir kənddir bura. Ermənilərlə kənd cəmaatının münasibəti necədir? Yəni get, gəl. Sərhəd bağlıdır. Yəni sərhəd qapağı bağlıdır. Sərhəddə Gürcüstanın dövlət sərhəd polisinin nümayəndələri dururlar. Belə də indi kimisə Malqarası adlayır və ola bilərsə dağda kimisə Ermənistanın ərazisinə keçsin. Elə bir problem yoxdur. Yəni kimisə deyək ki, öldürsünlər, həbs eləsinlər, belə bir şey yoxdur. Yəni gedənləri də sərhədçilər qaytarırlar. Ola bilsin kimsə Malqarasını qaytarmağa getsin, ot biçməyə getsin, belə bir problemlər var. Onda yəni elə bir problem yoxdur. Yəni kimsə kimsə döyüşsün, öldürsün. Əvvəllər olubdur. Məsələn, burada Qaçağanda 3 dəfə terror hadisəsi baş verib 90-cı illərdə. Birində 15 nəfərdən çox adam öldürüldü. Birində 2 nəfər. O öldürənlər kimlər idi? Azərbaycanlılar, ermənilər? Bilinmir kim öldürdü. O cinayət işlərdə hələ də Gürcüstan baş prokuroru. Yo, ölən şəxslər kim idi? Ölən şəxslər kənd əhalisi idi. Qadınlar, uşaqlar var idi. Azərbaycanlılar. Azərbaycanlılar idi bəli. O cinayət işi də hələ açıq qalıbdı. Onların nə öldürənlər, nə motivləri heç araşdırılmayıb, baxılmayıbdı. Günahkarlar da tapılmayıb. Belə Daxili İşlər Nazirliyinin prokuraturanın arxivində hələlik də durur. Yəni hələ onunla bağlı nə rəsmi bir açıqlama var. Kənddə də həmin insanları şəhid adlandırırlar. Yəni müharibə olmayan ərazidə 20-yə yaxın insan həlak oldu. Minya düşdülər. Bir nəfəri ermənilər güllələmişdi, amma o fakt təsdiqlənmir. Burada Balakər dağında erməni əsgərləri güllələmişdilər.